yaxşı ki, dünyanın yolları var. Nə yaxşı ki, doğru yol tutanları Tanrı da, yollar da öz məqsədinə çatdırır. Turan adlı böyük coğrafiyanı da əcdadlarımız, qədim türklər at belində uzun yollara çıxaraq yaratdılar. Altaydan uzaq şərqdən Xəzər sahilinə, Avropaya dək uzanan yol, böyük ipək yolunun əsası. Bu axınlar türk xalqlarının mədəniyyətlərini həm topladı, həm də sintez edərək yaydı. Türk beyler budum, başıdır çıxarı budun, o baykıldım. Az budun, o kışkıldım, bazı bu samımda yıbarım. Böyük türk mütəfəkkiri Ziya Gökalp türkçülüyün əsasları əsərində yazır. Turan məfkürəsi olmasaydı, türkçülük bu qədər sürətlə yayılmayacaqdı. Eradan 210 il öncə Hun hökmdarı Mete, Hunlar adı altında bütün türkləri birləşdirdiyi zaman Turan məfkürəsi artıq doğmuşdu. Sonra Göytürklər, Oğuzlar, Qıpçaqlar, Qırğız Qazaqlar Turan uğrunda mübarizə apararaq onu gerçəkləşdirdilər. Türk ordusu sədim çox böyük tarixi olan bir ordunun davamıdır. Bu ordunun hesabına türk xalqları 150 dövlət qurublar tarix boyu. Və o dövlətlərin coğrafiyası məlum, adı məlum, qaynaqlarda var. Təsəvvür. Bəli. Dünyada heç bir dövlətin 4-5 dövləti olmayıb. Heç bir xalqın da olsa. Amma türklər o dövlətləri qura biliblər. Niyə? Çünki qədimdə türklər türk törəsi ilə yaşayırdılar. Türk törəsində isə ayrıca əskər yoxdur. Xalqın hamısı əskərdir. 15-ci əsrdən bu yana baş verən parçalanmalar taleyimizə çox ağır acı yazdı. Dövlət olmağı bizə bağışlaya bilməyənlər erməni kimi hilə ilə istiqbalımızı pozmağa çalışdı. Məqsəd həm də bizi türk dünyası ilə bağlayan coğrafi bağı qoparmaq idi. Zəngəzuru zəbt etməklə buna nail oldular. Çox da uzaq olmayan tarixdə yaşananlar yenidən bir olmanı cücərtdi. Naxçıvanın o ağır dövründə Heydər Əliyevin nüfuzu sayəsində qurduğu beynəlxalq əlaqələr Muxtar Respublikanın mövcudluğu üçün bəlkə də yeganə vasitə idi. 1992-ci il mayın 28-də Sədərək Dülücü Körpüsünün açılışında ümummilli lider Heydər Əliyev böyük niyyəti bəyan etdi. Biz bu günü böyük həsrətlə gözləmişik. İndi isə bizim bu arzularımız, bizim bu diləklərimiz həyata keçirilibdir. Naxçıvan ilə, Azərbaycan ilə Türkiyəni bağlayan nəhəng bir körpü tikilibdir. Mən sizi bu hadisə münasibəti ilə ürəkdən təbrik edirəm. Bu bir coşqudur, bu bir milli coşqudur. Aras nehrinin ayırdığı, yılların ayırdığı, şimdi devrin değişmesi suretiyle ebediyete kadar kucaklaşıp kılan Türkiye halkı ile Azerbaycan halkı, Türk milletinin iki ailesi birbiriyle kucaklaşıyor. Bu köprü sadece Türkiye ile Azerbaycan'ı değil, dünyayı, iki ayrı dünyayı, Avrupa'yı, Asya'yı, Avrupa ile Kafkasya'yı hepsini birbirine bağlayacaktır. İşte değeri burada. Haydar Bey, Azerbaycan'ı bu hale getirmesinin en önemli sebebi ne biliyor musunuz? Haydar Bey muhteşem bir insandı dedik. Haydar Bey çok birikimli bir insandı. Bilgi birikimi en üst düzeyde mevcut olan bir insandı. Haydar Bey çok cesur bir insandı. Haydar Bey çok, nasıl anlatayım, yani çok girişken bir insandı. Haydar Bey çok iyi yetişmiş bir insandı. Her şeyden önemlisi Haydar Aliyev Türk tarihini ve Türk kültürünü çok iyi bilen bir insandı ve Türk sevgisiyle dolu bir insandı. İşte bunları birleştirdiğin zaman Haydar Aliyev bugünkü Azerbaycan'ı yarattı. O körpünün adını Ümit koydular. Artık bütün yollar Ümit'e güvenirdi. Naxçıvan ve Türkiye'ni birleştiren Ümit Körpüsü'nden sonra bu ideye etrafında Türkba, Türksoy yarandı. Məram bir idi. Türk dilində danışan xalqları, millətləri bir araya gətirib, mədəniyyətlərimizə, tarixlərimizə və sərvətlərimizə birlikdə sahiblənmək. Bu
arzunun və ideyanın həyata keçirilməsində maraqlı olmayan qüvvələr isə enerji resursları ilə mühüm geosiyasi mövqeyə malik Azərbaycanda sülhü, əminamanlığı pozmaqda israrlı idi. Vətənimizin 20% işğal altında olsa da, biz yaratmağa, qurmağa, Turan yolunu açmağa davam etdik. Bakı-Tbilisi-Ceyhan neft kəməri, Bakı-Tbilisi-Ərzurum qaz kəməri, Bakı-Tbilisi-Qars dəmir yolu. Bunlarla yanaşı, siyasi təşkilatlanma da artıq zəruri idi. 2009-cu il oktyabrın 3-də Naxçıvanda türkdilli ölkələrin dövlət başçılarının zirvə görüşü keçirildi. Məkan kimi Naxçıvanın seçilməsi isə təsadüfi deyildi. Azərbaycanın bu yurdu türk dünyasının qapısıdır. Elə bu səbəbdən də coğrafi olaraq bir əsr əvvəl Azərbaycandan qoparılıb və Turan yolu bağlanıb. İlk sammitdə türkdilli dövlətlərin əməkdaşlıq şurası yaradıldı və hədəflər bəlli edildi. Nəqliyyat sahəsində konkret layihələr üzərində biz işləyirik. Həm Xəzər dənizində əməkdaşlıq davam edir. Eyni zamanda Bakı-Tbilisi-Qars dəmir yolunun inşası uğurla gedir. Bu dəmir yolu çəkiləndən sonra Avropa ilə Asiya arasında çox əmniyyətli və yeni yol açılacaq. Yeni İpək yolunun bərpasını biz təşkil edirik. Bu, əlbəttə ki, böyük yatırımlar, investisiyalar tələb edən layihələrdir və eyni zamanda böyük siyasi iradə tələb edən layihələrdir. Bizdə həm investisiya imkanlarımız var, həm də siyasi iradəmiz var. 7-ci əsrdə Göytürklərin hakimiyyəti zamanı Qutlug Xaqan bütün türk elinin bəylərini ötükənə yığaraq qurultay çağırmışdı. Həmin qurultayda Bəngü daşa, Əbədi daşa 63 bəy öz imzasını atmışdı. Bir qədər əvvəl o Bəngü daşını Manqolstanın Yovşan ətirli səhralarından Beynəlxalq Türk Akademiyasının ekspedisiya üzvləri tapıb dünyaya göstərdilər. Yeri gəlmişkən, Beynəlxalq Türk Akademiyası Türkün mədəniyyətini, ədəbiyyatını, tarixini araşdıran və dünyada təbliğ edən qurumdur. Qazaxıstanda yerləşən akademiyanın yaradılması təşəbbüsü də türkdilli ölkələrin əməkdaşlıq şurasının sammitində irəli sürülüb. 2014-cü ildə beynəlxalq status alan Türk Akademiyası müasir dövrdə Türk Birliyi ideologiyasını ötürən əsas elm mənbəyi ola bilib. Bu məsələdə liderlərin siyasi iradəsi xüsusilə önəmlidir. Azərbaycan Prezidenti İlham Əliyev iştirakçısı olduğu bütün beynəlxalq konfranslarda, zirvə toplantılarında türk dilli xalqlar ölkələr arasında birliyin daha da güclənməsinin vacibliyini qeyd edir. 2019-cu il oktyabrın 15-də Bakıda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşündə Azərbaycan Prezidenti bu məqamı bir daha vurguladı. Türk dilli dövlətlər arasında əməkdaşlığın inkişafı Azərbaycanın xarici siyasətinin prioritet istiqamətlərindən biridir. Türk Şurasının 7-ci zirvə görüşü Naxçıvan sazişinin imzalanmasının 10-cu il dönümünə təsadüf edir. 2009-cu ilin oktyabrında dövlət başçılarının Azərbaycanın qədim şəhəri Naxçıvanda keçirilmiş zirvə görüşündə ölkələrimiz arasında əməkdaşlığın təsisatlanmış yeni formatı yaradıldı. Azərbaycanın əsas hissəsi ilə Naxçıvan bölgəsi arasında Zəngəzur yerləşir. Vaxtı ilə Zəngəzur bölgəsinin Azərbaycandan alınıb Ermənistana birləşdirilməsi böyük türk dünyasını coğrafi baxımdan parçaladı. Dünyaya bərabərlik, hürriyyət, əsl pluralizm, özgür fikir bəxş etmiş, qurultay yaratmış, dərmi masa mədəniyyəti gətirmiş türklər xilas üçün birləşməyə məcbur idi. Naxçıvandan başlayan birgəlik yolu masaya yeni birliklərin və təşkilatların yaranmasının vacibliyini qoydu. Elə 2019-cu ildə Bakıda keçirilən zirvə görüşündə türk dünyasının axsaqqalı Nursultan Nazarbayev də tarixi gerçəkliklərimizi bizə xatırlatdı. Türk dilli dövlətlərin əməkdaşlıq şurasını təşkilat səviyyəsinə qədər yüksəltmək olar. Beləliklə, əgər bizim şuramız təşkilata çevrilsə, bizim qurumumuzu türk dilli deyil, Türk dövlətləri təşkilatı adlandırmaq olar. Biz bilirik ki, vahid köklərə malikik, amma ötən əsrlər ərzində, ötən dövr ərzində bizim ölkələrimiz öz yollarını dəyişiblər. Köklərimiz eynidir. Türk dövlətləri adlandırılmalıyıq. Həmin görüşdə Türkün birlik istədiyinin bir nümunəsi də oldu.
Türkiye Cumhuriyeti'nin prezidenti Recep Tayyip Erdoğan yine Azerbaycan'ın hak savaşında onun yanında olduğunu beyan etti. Vurguladı ki, kardeşliksa birbirimizi dar gündə tək buraxa bilmərik. Kıymetli kardeşlerim, milli davalarımızda birbirimizin yanında durmak bizim kardeşliğimizin bir gereğidir. Azerbaycan'ın öz toprağı, Yukarı Karabağ ve çevresinin Ermenistan'ın işgali altında olması, 1 milyon kardeşimizi evlerinden, yurtlarından uzakta kaçkın olarak yaşamak zorunda bırakmıştır. Birleşmiş Milletler Genel Kurulu konuşmamda da ifade ettiğim üzere bu kabul edilemez bir durumdur. Yukarı Karabağ sorununun en kısa sürede barışçıl yollarla ve Azerbaycan'ın toprak bütünlüğü esasında çözülmesi için elimizden gelen gayreti göstermeye devam edeceğiz. Bəli, Türk olmaq bütün dünya ilə savaşıb ədaləti bərpa etmək deməkdir. Türk olmaq, küldən yenidən törəmək, od olmaq, ağac olmaq, çiçək açmaq, dağa dönüb ucalmaq deməkdir. Bu güc isə təbii ki, ayağını möhkəm bastığın vətən torpağından alınar. Ateş! ...2020-ci ilin payızı bütün Türk dünyasının, Azərbaycanı özünə dost bilənlərin məxmər payızı, xan payızı oldu. Tarixi torpaqlarımızı geri almaq üçün başlattığımız savaşda Türkiyə və al bayraqlı ölkənin prezidenti Rəcəb Tayyip Erdoğan sona dək Azərbaycanın yanında oldu. Əsil qardaş necə olmalı isə elə. Bugün burada tüm kalbimle bir kez daha tekrarlamak istiyorum. Karabağ Azerbaycan'dır. Karabağ artık ana vatanıyla kucaklaşmış 30 yıllık hasret son bulmuştur. Bütün Azerbaycan halkını, değerli kardeşim Cumhurbaşkanı İlham Aliyev ve şanlı Azerbaycan ordusunu, Türk ordusunu yürekten tebrik ediyorum. Aziz şehitlerimizi bir kez daha rahmetle yad ediyor, gazilerimize acil şifalar diliyorum. Sağ olun, var olun, Allah'a emanet olun. Ədəbiyyatı xəzinəsinə parlaq nümunələr vermiş məşhur rus yazıcısı Lev Tolstoy yazırdı. Dənizlərdə böyük, həm də çox böyük gəminin Transatlantika doğru istiqamət aldığını düşünün. Hərəkət zamanı sular onun önündən lent kimi keçib gedir. Həmin su şırnağının gəmini sürdüyünü kim iddia edə bilər? Məlumdur ki, bu su axınını gəminin özü yaradır və özü qarşısında qovub aparır. Güc əslində gəminin özündədir, axan su isə sadəcə bunun nəticəsidir. Bu fikir gücün ədalətdə deyil, hərəkət etməkdə olduğunu təsdiqləyir. Biz də hərəkətə keçərək Qarabağ zəfərini qazandıq. Azərbaycanın şanlı qələbəsi bütün Türk dünyasının zəfəridir və bu zəfər sanki açar rolunu oynadı. Azərbaycanın və Türkiyənin bir-birinə dəstəyi digər Türk ölkələrinə bir mesaj oldu. Müharibə başa çatdı, münaqişə tarixdə qaldı və yeni imkanlar yarandı. Onların arasında ən hesab edirəm ki, vacib imkan nəqliyyat imkanlarıdır. Bugün biz artıq çox fəal Zəngəzur dəhlizi üzərində çalışırıq. Naxçıvanda keçirilmiş zirvə görüşündə mən demişdim ki, vaxtı ilə Zəngəzuru Azərbaycandan alıb Ermənistana birləşdirmək Türk dünyasının coğrafi parçalanmasıydı. Çünki əgər xəritəyə baxsaq, görərik ki, sanki bizim bədənimizə xənçəl saplanmışdır. Türk dünyası parçalanmışdır. İndi Zəngəzur, qədim Azərbaycan torpağı olan Zəngəzur, Türk dünyasının birləşməsi rolunu oynayacaq.
Çünkü Zengezur'dan geçen nəqliyyat, kommunikasiya, infrastruktur layihələri bütün Türk dünyasını birləşdirəcək. Ve bu savaşta özellikle Türkiye'nin ortaya koymuş olduğu destek, özellikle savunma sanayi ile ilgili ortaya koymuş olduğu destek, savaşın kazanılmasında son derece önemli bir parametre olarak önümüzde duruyor. Ve bu işbirliği ve işbirliğinin ortaya koymuş olduğu sonuç, gelecekle ilgili son derece önemli ilhamlar, ümitler ve öngörüler üretiyor. 2021-ci il noyabrın 12-sində Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının adının Türk Dövlətləri Təşkilatına dəyişdirilməsi haqqında qərar qəbul olundu. Həmin zirvə toplantısında qəbul olunan qərarlar Türk Birliyi gerçəkliyinin lokomotivi sayıla bilər. Bir il sonra 2022-ci ilin noyabrında Səmərqənddə Türk Dövlətləri Təşkilatının 9-cu zirvə görüşündə Azərbaycan Prezidenti çox böyük qürurla Türk Dövlətlərinin başçılarını Qarabağa və Şərqi Zəngəzura dəvət etdi. Bu olayı elbette ben alıştıram. Çünkü 40-50 ildir biz bu arzuyla, bu istekle, bu ümitle yaşamışız ki ne vaxtsa Türk devletleri birleşebilir. Buna her cür imkan var. Sadece siyasi irada lazımdır ki bunu gerçekleştirsin. Allah'a şükür son illerde bu mesele gündeme gelirdi. Devlet başçılarının bu ad altında bir yere toplanıp söhbət eləməsi, o yaranan görüntü ilə kifayətdir ki, artıq yerlərə həmin ideologiya, həmin ideya aşılana bilsin. Bu mənada mən bu yaranmış birlikləri almışlayıram. Bu yaranan görüntünün təsiri çoxdur. Yəni o adi insanlar, məsələnin dərinliyini bilməyən insanlar baxır televiziyaya, vermişlərə baxır ki, dövlət başçıları yığılıb Türk birliyindən danışır. Artıq o algı yerlərə gedir. Bu mənada onun çox böyük əhəmiyyəti var. Azərbaycan öz yerlərini səddə azad etsə, bu Türk... Azərbaycanın öz tarixi torpaqlarını azad etməsi Türk dövlətləri arasında iqtisadi, siyasi və mədəni əlaqələrin möhkəmlənməsinə zəmin yaradır. Odan ərə inteqrasiyanı dalandırıb... Zəngəzur dəhlizinin açılması nəinki Azərbaycan və Türkiyə arasında mal və xidmətlərin daha intensiv hərəkətinə səbəb ola bilər. Eyni zamanda Türk dövlətləri təşkilatına üzv ölkələri və digər ölkələrlə əlaqələri genişləndirər. Bu tek o yıldırın qana emis, başqa da... Bu həm də yeni iş yerləri yaratmağa və əhalinin gəlirlərinin artmasına kömək etmiş olacaq. ...yerin qartında qozqalılığına əkili mümkün. Azərbaycanın təşəbbüsü ilə reallaşan enerji layihələri də Türk dili dövlətləri birləşdirir. Qazaxıstan və Türkmənistanın ixrac imkanlarını artırır. Türkiyə isə neft-qaz boru kəmərlərinin keçdiyi əsas tranzit ölkəyə çevrilir. Bütün bunlar Azərbaycanın Türk dünyasına böyük ərmağanıdır. Baku, Tbilisi, Ceyhan ya da Trans-Anadolu TV... Bakı, Tbilisi, Ceyhan və Trans-Anadolu boru kəməri ilə Azərbaycanın nefti və qazı Macaristan'a axıdılır. Axtırılmaq üçün. Yəni bu varətində qeybləşiklər var ya, Prezident dərəcəsində İlham Aliyev... İlham Əliyevlə Viktor Orban arasında Trans-Anadolu boru kəmərinin Türkiyədən keçməsinin əhəmiyyəti barədə müzakirə olub. Bu varətində ılalaşıldı. Orta Aziya dolanıb baranımızda... Sevindirici haldır ki, Orta Asiya məkanında Türk dövlətlərinin birləşməsi Türk dövlətləri yüksək və pozitiv mövqe nümayiş etdirir. Türki dövlətlər... Bunun üçün çox böyük səy göstərirlər. Bu hədirki vaxtda sonku dövrlərdə xas işçən qatnaşı vuradı. Bu il Mustafa Kemal Paşanın qurduğu Türkiyə Cumhuriyyətinin 100 ili tamam olur. Dünyanın bütün türklərinin yolu onları 100 yaşlı Türkiyəyə gətirir. O Türkiyəyə ki, bugün də bütün məzlumların, ədalətə ehtiyacı olanların yanında bir sarsılmaz gücdür. Erdoğan əlimdik. Arenadağı ustanımına qatdı. Erdoğan Türkiyənin qlobal dünyada rolunun gücləndirilməsinin, Türk xalqının və dövlətinin maraqlarının qorunmasının tərəfdarıdır. Rolunu güclətdi.
Türk halkının ve memleketin müddelerini qorğaudı jaqtaydı. Ve tabii ki, onun Türk Devletleri Təşkilatının formalaşmasında ve inkişafında xidmətleri öz qiymətini alıp ve bu uzun illerde değerlendirilecek. Bağlanıp, yani bağlanatını sözsüz yani. Globallaşan ve bir neçə yere parçalanan planetimizde Türk Dünyası platforması yeni dünya düzeninin yaranmasından haber verir. Bu düzende Türk gücünün de yer almasına büyük imkan var. Bugün insanlığın adalete sahip ve adaleti koruyacak, adaleti peşinden gidecek bir güce ihtiyacı var. Bu güç ve birlik neden Türk Dünyası olmasın? Yani Türk Dünyası neden önümüzdeki yüzyılda yükselen bir değere dönüşmesin? Bu medeniyet birikimi zaten bizde var. Uyguladığımız takdirde, bunu güçle birleştirdiğimiz takdirde bütün insanlığı peşinizden çekersiniz. Bu hem bir medeniyet projesine dönüşebilir, hem milli bir projeye dönüşebilir, hem de bir inanç projesine dönüşebilir hatta. Bu birlik yolunda ise yükselişimiz, zamana sahipliğimiz durur. Bu yol bizi Qarabağdan Zengezur'a apararaq Böyük İpək yoluna çıxarır. İpək yoluna birgə çıxdığımız təqdirdə cahanda sülh və ədalət bərqərar olacaq. Zengezur dəhlizinin açılması nəinki Azərbaycan və Türkiyə arasında mal və xidmətlərin daha intensiv hərəkətinə səbəb ola bilər. Eyni zamanda Türk Dövlətləri Təşkilatının üzvləri və digər ölkələrlə əlaqələri genişləndirər. Bu, həmçinin yeni iş yerləri yaratmağa və əhalinin gəlirlərinin artmasına kömək etmiş olacaq. Ümumilikdə isə Azərbaycanın öz torpaqlarını azad etməklə qazandığı zəfər və Zəngəzur dəhlizinin açılması Türk Dövlətləri Təşkilatının inkişafına böyük töhfə vermiş olacaq. Ümumilikdərinin Türk ürkiniyyətinin zalpa ölüsünsüz olmaydı. Zəngəzur İpək yolunun işə düşməsi deməkdir. Bəli. Yəni Türk ölkələri arasında doğudan qərbə olan yol oradan reallaşacaq. Yəni bir növ Türk birliyinin dəmir yoludur. Bu məqamda yenə də Göytürklərin ilk diplomatı Ton Yükük'ün daşlara yazıb bizə əmanət qoyduğu öyüdü xatırlamaq yerinə düşər. İltiriş Kağan kazanmasaydı, onun ardından ben kazanmasaydım, il yine, millet yine yok olacaktı. O kazandığı için, ardından ben kazandığım için il yine il oldu, millet yine millet oldu. Türk dünyası entegrasyonundan bahsederken burada yine lider faktörüne dikkat çekmek istiyorum. Özellikle bu süreçte 2040 Türk Dünyası vizyonu da göstermiştir ki devlet başkanları güçlü bir irade ortaya koymaktalar. Bu bütünleşme için, Türk Dünyası'nın birliği için ve geleceği için devlet başkanları olarak ortaya bir vizyon koymaktalar. Bu noktada bize düşen bu iradeyi, bu o hedefleri gerçekleştirmek. Bəli, eğer İpək yolunda irəlləmək, birliğimizi möhkəmlətmək, dünyamızı əzablardan, ədalətsiz müharibələrdən qurtarmaq istəyiriksə, o zaman 21-ci əsri Türk əsri etməliyik. Daş kitabələrdə, Xaqan dədələrimizdən, əcdadlarımızdan qalan yazılarda da bu əsrdə doğan günəşimizin üzünə pərdə çəkməməyimiz tövsiyə olunur. Bilge Xaqan demiş, Yolluq Tigin də daş kitaba yazmışdı. Ey Oğuz bəyləri, xalqı, eşidin. Göydə göy çökmədikcə, altda yer yarılmadıkça, sənin dövlətini və qanunlarını kim poza bilər?